Esselamu Aleyküm ve Rahmetullah. Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Elhamdülillahillezî cealel hamde miftahan li zikrih ve sebeben lil mezidi min fadlih ve dalilen ala alaihi ve azametih. Vessalatu vesselamu ala abdillah ve rasulih ve sefiyyihi ve habibih ve hafizi sirrih ve mübelliği risalatih seyyidina ve nebiyyina ve mevlana Ebil Qasimil Mustafa Muhammed. Ve ala Aliyin emiril mu'minin ve alel Hasan vel Hüseyin ve Ali ibn Hüseyin ve Muhammed ibn Ali ve Cafer ibn Muhammed ve Musa ibn Cafer ve Ali ibn Musa ve Muhammed ibn Ali ve Ali ibn Muhammed ve Hasan ibn Ali ve Hüccetil Qaimil Mehdi. Allahümme salli ala cemi'il enbiya vel mursalin ve şuhada ve siddiqin. Allahümme gfir lil mu'minina vel mu'minat vel muslimina vel muslimat el ahya'i minhum vel envat. Usikum ve nefsi bi təqvallah. Sizə və özümə ilahi təqvaya riayət eləməyi tövsiyə edirəm. Ramazan ayının son günlərini yaşayırıq və bugün Ramazan ayının son cüməsidir. İstəyirəm bugün diqqəti orucluğun ictimai əhəmiyyətinə cəlb eləyəm. Oruc fərdi olmaqla yanaşı eyni zamanda da böyük bir ictimai ibadətdir. Hər bir ibadətin İslamda fərdi və ictimai yönü var, ictimai xüsusiyyətləri var. Oruc da istisna deyil. Oruc həm də bir ictimai ibadətdir. İmam Rıza aleyhisselam buyurur ki, Allah orucu ona göre vacib buyurdu ki, varlı insanlar, imkanlı insanlar, məhrum insanların halından xəbərdar olsunlar. Yani aclığın ne olduğunu datsınlar, anlasınlar ki, insanlar var ki, ilim bütün vaxtlarında, hər günündə belə bir məhrumiyyət içində yaşayırlar. Yani orucluq, oruc həmdərdlik yaradır insanlar arasında. Oruc məsuliyyət yükünü dərk eləmədi. Oruc insana başa salır ki, sən digər insanların da məsuliyyətini öz üzərində hiss eləməlisən. Sən başqa bir insanlarla bir bədənin üzvüsən. Oruc başqa insanların yükünü daşımalı olduğumuzu bizə xatırladır. Oruc bizə xatırladır ki, biz dünyada tək deyilik. Başqa insanlar da var. Başqa müsəlmanlar da var. Müsəlmanlar bir vahid cəmiyyət olaraq hansı xüsusiyyətlərə malik olmalıdır? Quran bizə açıqlayır. Quran ayəsidir. Buyurur: "Vellezine ma'ahu eşidda'u alel kuffar ruhama'u beynehum." Buyurur peyğəmbərlə birgə olanlar, möminlər kafirlərə qarşı sərt, öz aralarında isə mehribandılar. Kafirlər deyiləndə burada düşmənçilik eləyən kafirlər nəzərdə tutulur. O kafirlər ki, haqqa qarşı düşməndilər, müsəlman cəmiyyəti onlara qarşı sərtdilər, sərt mövqeydədirlər, amma bir-birinə qarşı müsəlmanlar mehribandılar. Bir alim misal çəkir İslam cəmiyyətini, deyir, alpinistlərin uca bir zirvəyə qalxmasına oxşayır müsəlmanların vəziyyəti. Alpinistlər bir-birinə iplə bağlanırlar ki, biri yıxılanda digərləri onu saxlasın. Möhkəm şəkildə bir-birinə bağlanıb eyni hədəfə doğru hərəkət edirlər, bir zirvəyə qalxırlar. Buyurur, müsəlman cəmiyyətinin misalı bunların misalı kimidir və o ip ki, o alpinistləri bir-birinə bağlayır, onu burada misal çəksə, o ipin adı vilayət ipidir. Möminlər arasında gərək vilayət ola, bir-birinə bağlılıq ola, bir-biri ilə həmdərdlik ola. Müsəlmanlar gərək bir-birini qoruyalar. Çünki birinin uçuruma yuvarlanması hamının bədbəxtliyə düşməsi ilə nəticələnəcək. Möminlərin bir-birinə qarşı vilayəti var. Bir-biri ilə həmdərd olmalıdırlar. Peyğəmbər bu misalı biz hər il demişik, çox eşitmişsiniz. Ən gözəl misallardan biridir, deyir, bir bədən kimidir müsəlmanlar. Bədənin xırda bir üzvü də ağrıyanda bədən əziyyət çəkməlidir. Əgər bədən sağlamdırsa. Bədən ölüdürsə, onun müxtəlif əzalarını kəssöndə hiss eləməyəcək. Əgər bir cəmiyyət diridirsə, onun kiçik bir üzvü də ağrıyırsa,
dünyanın şərqində bir müsəlman əziyyət çəkirsə, bu ümmət bütövlükdə narahat olmursa, o müsəlman adını daşımağa ləyaqəti yoxdur. Hədislərdə var bu mövzuda məsələlər var. Şərqdə birinə zülm olunur, qərbdə ona biri bicanədir, o müsəlman deyil. O adam ki, heç nə vecinə deyil, ancaq qapılıb namaz qılmağa, oruç tutmağa, başını qaldırıb baxmır ki, nə baş verir, kim kimə zülm eləyir, o insan heç müsəlman adına layiq deyil. Əli əleyhissalam bu ayda şəhid olub da, hamı bilir. Əli əleyhissalam bu ayda şəhid olub və oğlu İmam Həsənə vəsiyyət yazıb. O vəsiyyətdə buyurur ki, zalıma düşmən, məzluma yardımcı olun. Bu imanın əlamətidir. Günortanın bir isti vaxtı idi, bəlkə də Ramazan ayıdı, bilmirəm, günortanın isti vaxtı, Əli əleyhissalam xəlifə olduğu zaman idi. Gördülər günün lab o isti vaxtında küçədə gəzir, soruşdular, ya əmir əl-müminin, bu isti vaxtda sizi evdən çıxmağa nə vadar eləyib? Buyurdu ki, bir məzlum axtarıram ki, zalımdan nicat verim. Bir məzlum axtarıram ki, ona kömək eləyib. Məzlumla həmdərdlik dinidir bizim dinimiz. İmam Sadiq buyurur ki, mömin insan zülmə məruz qalmış möminə yardım eləməsi bir ayın orucu Məscid-ül Həramda etiqafdan daha üstündür. Kimin bir möminə yardım eləməyə gücü çatarsa, yardım eləyərsə əgər, Allah da dünya və axirətdə ona yardımcı olar. Buyurur, kimin yardım eləməyə imkanı çatarsa, eləməzsə, Allah dünya və axirətdə ondan yardımını əsirgəyər. Peyğəmbər buyurur, Allahdan nəql edir bu sözü ki, Allah buyurur, İzzət və cəlalıma and olsun ki, dünya və axirətdə zalimdan intiqam alacam. Ya dünyada intiqam alacam, ya axirətdə. Mümkünsüzdür bir-birinə zülm eləyə, o cəzasız qala. Heç belə zənn eləməyin. Yəni, bu mümkün olmayan bir şeydir. Allah İzzət cəlalına and içib ki, kim kimə zülm eləyibsə, onun intiqamını alacam. Ya dünyada alacam, ya axirətdə. Bu mümkünsüzdür, təxirə düşsün. Və ondan sonra buyurur ki, məzluma yardım eləməyənin də, məzluma yardım gücü çatdığı halda yardım eləməyəndən də intiqam alacam, Allah buyurur. İnsanlar ya zalimdir, ya məzlumdur, ya da zülmə bicanı olan. Hədislərdə var, zülmə bicanı olanlar zalimlarla bir yerdədir Allahın huzurunda. Qiyamətdə zalimların dəstəsində olar. Müsəlmanların ən azı bugün bir-birinin qəlbində həmdərd olması vacibdir. Bugün müsəlman dünyasına, mən belə deyərdim, dünya İslamın intibah dövrünü yaşayır. İntibah dövrü deməzdim, intibah dövrünün bəlkə başlanğıcıdır. İntibah dövrünün başlanğıcıdır. İslam mədəniyyəti dirçəlməkdədir bugün dünyada. Bunu heç kəs dana bilməz. Bugün İslam tənəzzül dövrünü yox, dirçəliş dövrünü yaşayır. Təbii ki, ağırlı proseslər gedir. Bəzi hallarda bütün o İslamın deyəndə müsəlmanların təfəkküründə olan İslamın nöqsanları da üzə çıxır. Bunlar hamısı müsbət haldır. Dünənəcən bu nöqsanlar bilinmirdisə, bugün nöqsanların üzə çıxması özü müsbət haldır ki, bu nöqsanları təftiş eləyib dini təfəkkürdə islahat yaratmaq. Bu çox mühüm məsələdir. Və belə bir mərhələdə, belə bir zamanda, belə bir vəziyyətdə hər cəbhədən müsəlmanlara qarşı hücum var və belə bir mövqedə, belə bir zamanda müsəlmanların bir-birinə dəstək olması mühümdür. Qarabağın dərdini ancaq Azərbaycanlılar çəkməməlidir. Fələstinin dərdini ancaq Fələstinlilər çəkməməlidir. Bütün bu problemlər İslam ümmətinin problemi olmalıdır. Bugün bizim müsəlman həmrəyliyinə ciddi ehtiyacımız var. Və bu Ramazan ayında xüsusilə qabarıq şəkildə özünü göstərir. Çünki Ramazan ayı həmdərdlik ayıdır. Bir-biri ilə insanların həmdərd olması zəruridir Ramazan ayında. Bu hədisləri çox eşitmişsiniz. Buyurur, Əli əleyhissalam buyurur ki, Salih Peyğəmbərin dəvəsini bir nəfər öldürdü. Amma Quran buyurur, fəəqəruhə, yəni onu öldürdülər. Və Allah hamısına əzab verdi. Niyə görə? Çünki biri öldürdü, qalanları da onun cinayətinə razı oldular. Narazı olmadılar. Narazı olmadılar deyə onunla eyni taleyi yaşadılar. İmam Rıza əleyhissalam
öz səhabəsi Rəyyana deyir ki, istəyirsən Kərbəla şəhidlərinin savabına şərik olasan? Dedi, ağa, necə mümkündür? Buyurdu, nə zaman Kərbəla şəhidləri yadıma düşsə, denən ki, ya leytəni kuntu ma'kum fəafuzə fəvzən azimə. Kəş mən sizlə olardım, bu cümləni denən və sizin yetişdiyiniz fəzilətə mən də çatardım. Arzu eləsən ki, kəş mən o zaman olub İmam Hüseynə dəstək verərdim, elə bil ki, dəstək vermiş kimisən. Qəlbin vəziyyəti çox mühümdür. İnsan nəyə rəğbəti var, nədən razıdır, nədən narazıdır, bu çox mühüm məsələdir. Cabir ibn Abdullah Ənsari Peyğəmbər səhabəsidir. İmam Hüseyn ağanı ziyarət eləyir Ərbəyin günü. Ərbəyin yəni 40 gün İmam Hüseynin. Deyəsən növbəti ilin Ərbəyini günü ya həmin Ərbəyin günü. Mən dəqiq yadımdan çıxıb. Hər halda İmam Hüseyn ağanı ziyarət eləyir və orada deyir ki, qəbri ziyarət eləyərkən deyir ki, and olsun Allaha ki, biz də sizin savablarınıza şərikük. Yanındakılar soruşur, necə biz evimizdə otura-otura bunların savabına şərikük? Cabir deyir, mən Peyğəmbər sahabəsiyəm, Peyğəmbərdən eşitmişəm. Peyğəmbər buyurub ki, kim bir dəstə insanı sevsə, onlarla məşhur olar. Kim bir dəstənin işinə razı olsa, onların işini sevsə, onun işinə şərik olar. Allah şahiddir deyir, and olsun Allaha ki, mənim ürəyim Hüseynlə idi. Sadəcə mən qoca adamam, mən döyüşə bilmirəm, gözüm görmür, bədənim zəifdir. Ona görə mən İmam Hüseynlə, ürəyimdə İmam Hüseynlə olduğuma görə mən əminəm ki, Allah məni qiyamətdə Kərbəla şəhidləri ilə məhşur eləyəcək, Kərbəla şəhidləri ilə məhşərə gətirəcək. İnsanda iki xüsusiyyət olması lazımdır. Mən çox vaxtınızı bugün almayacağım. Bir, haqqa bağlanmaq, Allahın dostlarını sevmək, amma bu kifayət eləmir. Bir də Allahın düşmənlərini sevməmək, onlara qarşı qəzəbli olmaq. İnsanları sevmək lazımdır, amma insanlığın düşmənlərini sevmək olmaz. İnsanlığın düşmənlərini sevmək olmaz. Və İmam Hüseyn əleyhissalamın qarşısında dayanan cəbhə ki var idi, Küfəlilər. Hamı onları tanıyırdı. Onlar İmam Hüseyn əleyhissalama düşmən oldular. Amma əvvəldən düşmən deyildilər. Onlar Əhl-i Beyti sevirdilər. Amma nöqsanları nə idi? Əhl-i Beyti sevirdilər. Amma Əhl-i Beytin düşmənlərinə düşmən deyildilər. Lazım olan kimi düşmən deyildilər. Onlar İmam Hüseyni sevirdilər. Amma İmam Hüseynlə mübarizə aparanlara qarşı ürəklərində düşmənçilik yox idi. Və bu nəticələndi nə ilə? Ki, onlar İmam Hüseynin qatillərinin cərgəsində gəldilər və İmam Hüseyni qətlə yetirdilər. Yəni, insan ziyarət-i aşura oxuyuruq, İmam Hüseynin ziyarətin. Əvvəl lənət gəlir, sonra salam. Lənət olmadan haqqın düşməninə lənət oxuyasan ki, haqqa salam vermək ixtiyarını qazanasan. Haqqın düşmənlərindən söhbət gedir. Burada söhbət kafirlərdən getmir. Bir adam Allahı tanımır, qəbul eləmirsən, ona lənət oxuya bilməzsən. Sən istəməlisən ki, Allah onu hidayət eləsin. İnsanlara, amma o adamlar ki, insanlığın qənimidir. Nahaq yerə insanlara zülm eləyir. Hansısa mənafiyə çatmaq üçün müsəlmanların torpağını işğal eləyir, müsəlmanların qanını tökür. Xocalıda görmüşük hansı faciələr törədiblər. Bu insanlar ki, insanlıq düşmənidir, bu insanlara qarşı nifrət olmayan qəlbdə iman ola bilməz. İmanın kamilliyinin əlaməti məhəbbət və nifrətdir. Həl-i-din illəl-hubbi vəl-buğz. İmam Baqir əleyhissalam buyurur, din sevgi və nifrətdən başqa bir şeydirmi? Din haqqa məhəbbət və batilə nifrətdən ibarətdir. Və Ramazan ayının bu son günlərində həmdərdlik halı keçirdək. İnsan bir dəfə ah da çəksə, vallahi hesablanacaq onun üçün. İnsan biganə olacaqsa, ondan ibadət qəbul olunmaz. Başqasının dərdinə biganə olan adamın vallah deyirəm Ramazan ayında and içirəm ki, Allah ibadətlərini qəbul eləməz. Ancaq özü ilə məşğul olan, öz mənafiyi ilə başı qarışan adam, heç bir məzlumun dərdini çəkməyən adamın Allahın izzətinə and olsun ki, Allah ondan ibadət qəbul eləməz. Allah onun ibadətlərini bəyənməz. Ancaq özü üçün yaşayan adamların, ancaq öz mənafiyi fikri ilə yaşayan insanların. Amma o insanlar ki, başqalarının dərdini çəkir, kiməsə xidmət eləməyə çalışır, hardasa eşidir ki, dünyanın harasındasa bir nəfəri haqsız yerə öldürdülər, bir mada eşitdiniz nə qədər müsəlmanın qanı töküldü bu günlərdə. Amansız bir qətliam həyata keçirildi. Bütün bunlarla maraqlanıb və buna ürəkdən yanmayan müsəlmanın
imanı kamil ola bilməz. Və mən bir kiçik qardaşınız kimi sizə tövsiyə edirəm ki, Ramazan ayının axırıncı günlərində, bayram günündə şəhidlər xiyabanına gedin, şəhidlərimizi ziyarət eləyin. Təkcə öz ölənlərimizi ziyarət eləməyək. Şəhidlərin haqqı bütün hamımızın boynumuzda var. Biz şəhidlərin hesabına mövcuduq. Şəhidlərin hesabına biz varıq, bir millət kimi mövcuduq və millət kimi mövcud olduğumuza görə onların qanına borcluyuq. Ona görə bu günlərdə yaxşı olar ki, insan getsin, bir dənə Fatihə oxusun şəhidlər xiyabanında. Ya bugün, ya sabah, ya bayram günü imkan olduğumuz qədər bunların hamısı həm özümüzə xeyirdir, həm də bizdə o həmdərdlik ruhiyyəsini yaradır. Çünki heç kəs şəhidlər qədər bəşəriyyətə xidmət eləməyib və bir millət şəhidlərini sayğı ilə yad eləyirsə, bir millət şəhidlərinə hörmət eləyirsə, o millət inkişaf eləyəcək. Amma şəhidlərini unudan millət, qanı yaddan çıxardan millət heç zaman tərəqqi eləyə bilməz, heç zaman düşməninə qalib gələ bilməz. Bütün İslam dünyasının, Azərbaycan xalqının çox ciddi problemləri var. Düşmən tapdağı altında olan torpaqlarımız var və bu sözlər bəlkə də biraz çeynənib, amma Allah şahiddir ki, bu doğrudan da bizim bir millət olaraq böyük bir qəmmimizdir, dərdimizdir və bu torpaqlar işğaldan azad olmayana qədər bizim dik baxmağa haqqımız yoxdur. Bizim başımız aşağıdır və bu ruhiyyəni yaratmaq üçün bu torpaqları azad eləmək, şücaət, mənəviyyat istəyir və bu mənəviyyatın qaynağı dinimizdir və bizim mübarək Ramazan ayda bu ruhiyyəni insanlara aşılayır. Allah bizi müsəlmanların dərdini çəkənlərdən, müsəlmanlarla həmdərd olanlardan qərar versin və Allah İslama, müsəlmanlara əzəmət, nüsrət versin və düşmənlərin zəlil eləsin inşallah. Nəudu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. İzə cəə nasrullahi vəl-fəth və rəaytən nəsə yədxulunə fi dinillahi əfvaca fəsəbbih bihamdi rabbikə və estəğfirhu innəhu kənə təvvaba. Sadaqallahul aliyyul azim.